Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilər. Bugün hazırlanması asan və çox ləzzətli cheesecake reseptini sizinlə paylaşacağım. 350 qram unla 1 paket qabartma tozunu qarışdırırıq. Üzərinə 250 qram kərə yağını əlavə edib əlimizlə ovuruq. (25 qram kakao, 150 qram şəkər tozu və 1 ədəd yumurtanı əlavə edib yoğururuq. Ələ yapışmayan qatı xəmir alınır. Xəmiri 2 hissəyə ayırırıq. İçdəki, yəni böyük hissəsini oxlovla açıb, qəlbin içərisinə 1 cm qalınlığında yayırıq. Qeyd edim ki, istifadə etdiyim qəlbin diametri 24 cm-dir. Dörd ədəd yumurta, 150 qram şəkər tozu, bir xurək qaşığı yarım un, bir paket vanil, 160 qram kərə yağı və 500 qram kəsmiyi blenderə əlavə edib qarışdırırıq. Tam qarışdıqda qəlbin içərisinə əlavə edirik. Qalan xəmirin 3-də 1 hissəsini əlimizlə kiçik parçalara ayırıb, üzərini gördüyünüz formada tamamlayırıq. 180 dərəcə qızdırılmış sobada 55 dəqiqə bişiririk. Və cheesecake hazırdır. 3 saat soyudub servis edə bilərsiniz. Çox ləzzətli, ağızda əriyən bir sözlə möhtəşəm alındı. Hazırlayacaq hər kəsə nuş olsun. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyənib, kanala abunə olmağı unutmayın. Sağlıqla qalın.